Sentyabrın 12-də Şərur rayon məhkəməsinin sədri Hüseyn Zülfiqarovun hakimliyi ilə reportyorların azadlıq və təhlükəsizlik institutunun Naxçıvandakı bölgə müxbiri həkim Eldostu Mehdiyevə qarşı cinayət məcəlləsinin 189.1.1-ci maddəsi ilə elektrik enerjisi oğurlamaq açılmış cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Məhkəmədə Bakıdan gələn Azərbaycanın 20 nəfər nüfuzlu media orqanlarının redaktorları, tanınmış hüquq müdafiəçiləri və jurnalistlər iştirak ediblər. Hüquq müdafiəçilərinin redaktor və jurnalistlərin etirazına baxmayaraq məhkəmənin gedişini yazmaq, video almaq, şəkil çəkmək qadağan edilib. Müdafiə tərəfin vəkili Əsəbəli Mustafayevə məhkəməyə aid sənədlər olan çantasını məhkəmə zalına aparmasına imkan verilməyib. Müdafiə tərəfi məhkəməyə 3 vəsadət təqdim edib. Bunlardan cinayət işinin materiallarına əlavə sübutların daxil olması barədə vəsadət təmin edilib. Əlavə şahidlərin dindirilməsi ilə bağlı vəsadət baxılmamış saxlanılıb. Müdafiə hüququnun pozulması ilə bağlı vəsadət isə təmin olunmayıb. Bundan sonra dövlət ittihamçısının təqdim etdiyi şahidlər dindirilib. Şahidlərin dindirilməsi zamanı ittihamın saxta və qurama olduğu üzə çıxıb. Şahid Şərur rayon enerji idarəsinin satış müdiri İslam İsmayılov izahat verərkən etiraf edib ki, o həqiqətən Mehdiyevin xahişi ilə 2010-cu ilin iyulunda cavabdehə 2 faza elektrik sayğacı, 2011-ci ilin iyulun 12-sində isə 3 faza elektrik sayğacı verib və deyib ki, aparıb quraşdırsın. İttihamda isə Mehdiyevin icazəsiz sayğac quraşdırması və dövriyyəyə qoşulması göstərir. Şahid 14 ay müddətində hər ay nəzarətçi Mehdiyevin evinə getdiyi, onun işlətdiyi elektrikin pulunu aldığı və elektrik xətlərinə nəzarət etdiyi halda nə üçün 14 ay müddətində vətəndaşın qanunsuz elektrik xətti çəkdiyi aşkar edilməyib sualına cavab verməkdən yayınıb. Bundan sonra Şərur rayon elektrik idarəsinin baş mühəndisi və müdir əvəzi Seyidov Şücəddin Mirəzizoğlu, Şərur rayon Cəlikənd bələdiyyəsinin sədri Ramazanov, Nüsrət Məmmədoğlu şahid qismində dindirilib. Növbəti proses sentyabrın 23-ü saat 11-ə təyin edilib.